necə ağlayıb, necə gördüyünü yaşamışdı. Ləyaqət və heysiyyətinizin necə sağlamlığı, mütləq yaradan var. Varsam 500 illik məsafədən nəzər salmışdı. Məhəmməd Füzulinin üzərinə Füzuli ürəyinin qanı silənmişdi. Sonra vətən var, Zəfər Vahzadə parçasının bir küncünü doğma yurda onun vətən ulaşmış gecədən gündüzə almaq. Onun vətən sevgisi ilə bürünməsidir. Elə növbəti məruzəçi. Parlar, işıqlar səsində Füzulinin elə azadı o günündən dünərinə və sabahına baxmaq istəyir. Timsalında özündən 500 ilə bəlkə. Tamam. Sözündə, əməlində dərin məntiq hazırlığı ilə deyil, həm də fəal ictimai, siyasi asrı sevildi. Süleyman Rüstəm o zaman